Mən də rast gəlmişəm ki, sosial şəbəkələrdə bu fikir səsləndirilir ki, həddindən artıq beynəlxalq gündəmlə Azərbaycan xalqının məşğul edilməsi xeyli dərəcədə mani olur ki, öz problemlərimizlə ciddi məşğul olaq. Mən bu fikirlə xeyli dərəcədə razıyam. Əsasları var. Əlbəttə ki, beynəlxalq aləmdə, qonşuluğumuzda bizimlə əlaqəli olan məsələlər də müzakirə mövzusu olmalıdır, gündəmdə olmalıdır. Amma bunlar Azərbaycanda müzakirələrin əsas prioritet istiqaməti olmalı deyil. Azərbaycan xalqı o qədər ağır problemlərlə yüklənib ki, hal-hazırda. Onun ilk növbədə gündəmi özünün şəxsi qayğıları olmalıdır, öz problemləri olmalıdır. Məsələn, Azərbaycanlı uşaqların vəziyyəti olmalıdır. Təsəvvür edirsiniz, bu yaxınlarda ortalığa çıxan bir neçə fakt nələri ortaya qoydu? Uşaq evində ərzaq çatışmazlığından, çörəyin üzərində hətta şorun da olmadığını dinə gətirdiyi üçün 16 yaşlı yeniyetmə Məhəmmədi psixi xəstəxanaya, ruhi dispanserə yerləşdirdilər. Həqiqəti dediyi üçün, vəziyyətindən şikayət etdiyi üçün. Nəyə görə bəs o saxlanmadı həmin ruhi dispanserdə? Nəyə görə bəs oranın baş həkimi etiraz elədi buna? Çünki yalan idi, şərləmə idi. Amma necə insanların vicdanı yol verdi ki, uşaq evində kimsəsiz böyüyən bir 16 yaşlı yeniyetmənin belə mən doyunca çörək yiyə bilmirəm deyə üsyan etdiyi üçün onu şərləyib həmin o ruhi dispanserə saldılar. Onun istədilər ki, əgər cəmiyyətin yetərincə dəstəyi olmasaydı, indi həmin yeniyetməni bədbəxt eləmişlər, orada xəstələndirəcəkdilər də hətta. Nələr eləyəcəkdilər o gəncə, həmin o yeniyetməyə? Bu çıxdı ortalığa, amma təkcə bu yox. Sonra nə çıxdı ortalığa? Məlum oldu ki, Azərbaycanda həmin, bax, o uşaq evlərində saxlanan uşaqlar üçün qida rasyonu bilirsiniz nə zaman tərtib olunub? 94-cü ildə. 94-cü ilin 9 martında qida rasyonu təsdiqlənib. Nə zaman? Azərbaycan dünyaya heç bir neft satmırdı. SSR yenicə dağılmışdı. Təsarifat əlaqələri hamısı dağılmışdı. Heydər Əliyevin rəhbərliyi ilə ölkədə çevriliş olmuşdu. Bir ildə 5000% inflyasiya olmuşdu. Yadınızda var da. Elə bir zamanda qida rasyonu təsdiq olunub. Və bu gündə 94, indi də 2023-cü il. 29 il bundan qabaq Azərbaycanın həmin o ən çətin günlərində heç bir neft pulu, sərbəti olmayan zamanında təsdiq olunmuş qida rasyonu bugünkü uşaq evlərindəki uşaqlara bu gündə həmin qida verilirsə, bilirsiniz bu nə deməkdir? Bu deməkdir ki, Azərbaycana gələn o 200 milyard dollardan artıq neft sərbətinin, 200 milyard dollardan artıq xarici investisiyaların bir qəpiyinin də o bizim gələcəyimizdir dediyimiz uşaqlara faydası olmuyor. Həmin uşaq 94-cü ildə o yarım aç şəraitdə hansı qidanı alırdısa, bugün 2023-cü ildə ölkədə onlarla milyarder oliqarxın olduğu zamanda da eyni qida rasyonu ilə qidalanır. Budur Azərbaycanın gerçəkliyi. Məsələn, mən düşünürəm ki, bu fakt olmalıydı ölkənin gündəmi. Ölkənin uşaq evlərində böyüyən uşaqlarına divan tutulması. Onların bu şəkildə gələcəyinin məhv edilməsi. Təkcə uşaq evlərində böyüyən uşaqlar mı? Bəs ölkədəki 2,6 milyon uşaq taleyin ümidinə buraxılmayıb mı? Nəyə görə Azərbaycan dövləti onlara uşaq pulu vermir? 200 milyard neft pulunun nəyə görə Azərbaycanlı uşaqlara bir isti soyuğu olmamalıdır? Mən bu barədə bir dəfə də danışmışam. Məni çox təsirləndirmişdi. İkinci Qarabağ savaşı şəhidlərindən birinin anasının dedikləri. O demişdi ki, mən övladımı yoxsulluq içində böyütmüşəm. Mən övladımı 18 yaşına çatdırana qədər o yalnız əskər paltarını təzə paltar kimi geyib. O 18 yaşına qədər təzə paltar geyməyib. O cür zülümlə mən böyütmüşəm övladımı. Bəs bugün uşaqlar həmin zülümlə böyümürmü? Nəyə görə o zülümlə böyüməlidir? Nəyə görə yarı ac, nimdaş paltarla məktəbli forması ala bilmədən o uşaqlar böyüməlidirlər? Nəyə görə? Acgöz məmurların var dövlətinin daha da çox olması üçün, hansısa bir dəstə quldurun daha da zəngin olması üçün, budur gündəmin problemi. Biz uşaqlarımızın davasını aparmalıyıq. O uşaqları, o ailələr necə böyütməlidir ki, ölkədə
Cəmisi 1,7 milyon insan işləyir. 5,3 milyon əmək qüvvəsi olan, yəni iş qabiliyyəti olan əhalinin cəmi 1,7 milyonunun işi var. Onun da düz yarısının 850 min nəfərinin maaşı 424 manata qədərdir. Yəni bütün işləyənlərin yarısı 424 manatdan az maaş alır. 424 manatla bu qiymətlərlə, bu bahalıqla, bu kommunal xərclərlə necə ailə saxlamaq olar? Heç bir nəfərin necə dolanması təsəvvür edirsiniz? Necə yaşayır Azərbaycanlılar? Bu yaşamaqdırmı? Bu olmalıdır Azərbaycanın gündəmi, bu. Amma bizim gündəmimizi süni şəkildə yükləyirlər. Macron elə dedi, Flankes belə dedi, sonra da milyard yarım ödəyib söhbəti bitirirlər. Amma bizə imkan vermirlər dərdimizdən danışaq. Azərbaycanlıların gündəmi pensiya olmalıdır. Bugün Azərbaycanda əhalinin yalnız 11% pensiya alır. Baxın, həmin acından ölən İlham Əliyevin dediyinə görə Ermənistanda əhalinin 16% pensiya alır. Bizdə 11%. Avtoritar rejimlərdə də bəxtimiz gətirməyib. Avtoritar rejim Belarusda əhalinin 26% pensiya alır. Yəni hər 100 adamdan 26-sı Belarusda pensiya alır. 11-i Azərbaycanda. Bugün müharibə tapdağı olan, bütün iqtisadiyyatı dağılmış Ukraynada belə hər 100 adamdan 25-i pensiya alır. Azərbaycanda isə 11-i. Bütün MDB-nin ən kasıb respublikası olmuş Moldova'da yenə də hər 26, hər 100 adamdan 26-sı pensiya alır. Azərbaycanda 11-i. Bütün dünyanın ağır sanksiyalarına məruz qalmış, xəzinəsi boşalmış, müflis olmanın bir addımlığında olan Rusiyada belə hər 100 adamdan 30-u pensiya alır. Azərbaycanda 11-i. Və bir ilin ərzində Azərbaycanda 86 min nəfərdə pensiyalanların sayını azaldıblar. Bir ilin ərzində 86 min nəfərdə minus. Əgər 2021-ci ildə 1 milyon 200 min nəfərdən söhbət gedirsə pensiyalan, 2022-ci ildə olduğu 1 milyon 114 min. 86 min nəfər də azaldı. Sevindilər. Daha az adama pensiya verəcəyik. Qoy qırılsın insanlar. Amma biz oradan qənaət elədiyimizi dırnaq arası. Sonra büdcə mənimsəmələri ilə uğurlayıb offshore-lara göndərərik. Azərbaycanda təkcə bir ilin ərzində 74 min nəfər əlilliyə görə pensiyalanların sayı azalıb. Bu Azərbaycan xalqına divan tutmaq deyil. Azərbaycan kişilərinin 47% pensiya üzü görmədən ölürlər. Pensiya yaşına gedib çata bilmirlər. Demək olar ki, hər iki kişidən biri. Və gedib çatanların da yalnız 6 il pensiya almaq imkanları var. Orta ömür kişilərdə 71-dir. Cəmi 6 il pensiya almaq imkanı var. O da gedib çata bilsən. Bu da Azərbaycan xalqının gündəmi. Bu olmalıdır. Siz hamınız görürsünüz. Hökumət televiziyalarda göstərirlər. Fransada ortalama 20 il yüksək pensiya alan fransızlar 2 il yaşın qaldırılmasına görürsünüz necə etiraz edirlər. Hətta bəzən dağıdıcı aksiyalar keçirirlər. Amma biz bu məsələləri hətta gündəm eləyə bilmirik. Baxın, bu kimi məsələlər, bu qədər kəskin problemlərdir bu məsələlər. Bax, uşaqların yaşadıqları, yaşlıların yaşadıqları, İşləyənlərin güya yaşadıqları, həmin o yarısının işləyənlərin 424 manat alması, bunların heç biri bizim gündəmimiz ola bilmir. Ölkənin kənd təsərrüfatı, nə deməkdir kənd təsərrüfatı? Yəni, kənddə yaşayan milyonlarla insan məhv edilir, çörəyə möhtac edilir. İndi artıq suya da möhtac edilir. Onların bütün təsərrüfatları dağıdılır. Biz bunu gündəm eləyə bilmirik. İmkan yoxdur ki, insanlar öz dərdini müzakirə eləsin. O dərdinə çarə arasın. Bu da yoxdur. Ən vacib məsələlərdən biri ədalət, hüquqsuzluq. Baxın, qısa müddətin ərzində ölkədə 2 nəfər 16 yaşlı yeniyetmənin başına gələnə baxın siz. Saatlıda su tələb elədiyinə görə rezin güllə ilə vurulan 16 yaşlı bir yeniyetməmiz və uşaq evində böyüyüb çörəyin üstünə çor da vermirlər yaxmağa dediyi üçün ruhu dispanserə salınan yeniyetməmiz. Bu ədalətsizlik normalda bir toplumu ayağa qaldırmaq üçün
bəs eləməli idi bizim uşaqlarımıza olan bu münasibət. Bəs o baş həkim nə oldu? İndi deyirlər ki, əvvəllər xeyli yanlış qərarları olub olsun. Amma adam bir dəfə də olsa, heç olmasa bir vicdanla bir qərar verdi. Dedi ki, bu uşaq xəstə deyil, bunu niyə gətirmişsiniz bura? Sonra da onun dediyi təsdiqləndi. Onun dediyi təsdiqləndi, onu qaytardılar yenidən. Amma həmin o baş həkim axı işdən çıxarıldı. Həmin gün işdən çıxarıldı və bu təsadüfü deyil. Çünki bir neçə il bundan qabaq da indi hal-hazırda siyasi məhbus həyat yaşayan üç körpəsi Allah ümidinə buraxılmış və həmin o üç körpəsinə görə öz haqqını tələb edən Aqil Hümmətov, xalq cəbhəsinin üzvü, yadınızda olar, yadınıza salım o, zibilliklərdən kardon yığıb uşaqlarını saxlayan ata üsyan eləmişdi İlham Əliyevə, haqqını tələb eləmişdi, şərlənib, uzun müddətli həbsə göndərilib. Həmin adamı da ruhu dispanserə salmaq istəyəndə o zaman da hakim etiraz eləmişdi, hakimi də həmin gün işdən çıxarmışdılar. Baxın, budur ölkədə ədalətin vəziyyəti. Və biz bu günlərdə nə gördük? Ekologiya və Təbii Sərvətlər Nazirinə Meşəbəyi müraciət edir ki, meşələri qırırlar, bundan təbii nə olar? Meşəbəyinin işidir mi bu? Birbaşa işidir. Əslində, hər bir vicdanlı insanın işidir bu. Meşələrin qırılmasına etiraz eləsin. Meşəbəyinin isə birbaşa vəzifə borcudur. Və kimə müraciət edib? Ekologiya və Təbii Sərvətlər Nazirinə. Və sonra nə oldu? Nümayişlərinə şəkildə nazirin əməkdaşları həmin adamı qanına qəltan elədilər. Şəkillərini hamınız görmüşsünüz. Budur Azərbaycanda ədalətin durumu. Məhkəmələr haqqında danışmağın bir mənası qalmır artıq. Biz hamımız gördük ki, Yahudi xalqı, İsrail hökumətinin məhkəmədə azacıq onun müstəqilliyinə xələl gətirən bir qanun dəyişikliyinə necə kütləvi etiraz elədi və durdurdu o prosesi. Baxın, ona görə belə yaxşı yaşayırlar. Amma Azərbaycan məhkəmələrində hər gün nələr baş verir? Nə qədər insanın haqqı tapdalanır, nə qədər zülümlər qanunləşdirilir, nə qədər soyğunçuluqlar qanunləşdirilir. Azərbaycan məhkəmələri nə zaman bizim gündəmimiz olacaq? Nə zaman bu ölkənin gündəmi hər addımda rastlaşdığımız polis zorakılığı olacaq? Nə zaman bu ölkənin gündəmi monopoliya olacaq? Baxın, rəsmi hesabat yayıblar. Ölkədəki bank sektorunda əldə olunmuş gəlirlərin tam 4/3-ü 75%-i 3 banka məxsusdur. 3 bank ya birbaşa ya da dolayısıyla hakim ailənin əlindədir. Kapital Bank, Paşa Bank, Beynəlxalq Bank. Bütün bank sektorunun gəlirlərinin 4/3-ü 75%-i bunların əlindədir. Mərkəzi bank özü dili ilə etiraf edir ki, ölkədən ötən il milyard yarım dollar pul çıxardıblar, bilmirik kim çıxardıb, nətər çıxardıb. Necə yəni bilmirik kim çıxardıb, necə çıxardıb, aparıb. Azərbaycan xalqı amma bilir kimlər çıxardır o pulları və necə offshore-lara yerləşdirir. Bunlar nəyə görə bizim gündəmimiz ola bilmir? Bəli, xeyri dərəcədə həm də ona görə ki, bizim başımızı beynəlxalq mövzularla tez-tez qata bilirlər. Təbii ki, bütün günahların deyil. Biz özümüz də öz tarihimizə daha məsuliyyətli yanaşmalıyıq. Biz imkan verməməliyik. Necə o futbolda deyirlər ki, rəqib sənin imkan verdiyin qədər oynaya bilir, oyun nümayiş elətdirir. Elə burada da belədir. Biz xalq olaraq hansı həddə qədər icazə veririksə, o həddə bizi manipulyasiya edirlər. Bizim başımızı qatırlar. Hansı həddə qədər biz nə qədər icazə veririksə, o qədər. Biz icazə verməsək, biz haqqımızı tələb eləsək, heç kim bizim başımıza qata bilməz. Nə mani olur Azərbaycan xalqına ki, onun gündəmi, bax bu sadaladığım və indi bütün proqramı mövzuya həsr eləməmək üçün sadalamadığım digər haqsızlıqlar, sosial problemlər, monopoliyanın, korrupsiyanın fəsadları, yoxsulluq, soyğunçuluq nəyə görə bunlar olmamalıdır bizim gündəmimiz? Nəyə görə yüz minlərlə insan hər gün öz haqqını tələb etməməlidir? Nəyə görə bu hüquqsuzluğa və ədalətsizliyə yüz minlərlə insan hər gün etiraz eləməməlidir?